İndi rahat bir yerə keç. Bədənini rahatca yerləşdir və gözlərini yum. 3 dəfə dərindən nəfəs al. Burnundan al, ağzından ver. Burnundan al, ağzından ver. Burnundan al, ağzından ver. Hər nəfəs aldığında özünü daha sakit, daha rahat hiss edirsən. Daha relaks olursan. Sən buradasan. Bədəninin içindəsən. Hər şey yolundadır. Sən güvəndəsən. Sən təhlükəsizsən. İndi diqqətini bədəninə ver. Başından başla, ayaqlarına doğru yavaş-yavaş bütün bədənini hiss etməyə başla. Hər bir əzələni, hər bir orqanını, vücudunun hər bir yerini hiss elə. Sənin bədənin rahatlıq içindədir. Başın, gözlərin, burnun, dodaqların, üz əzələlərin yumşaq və sakitdir. Boynun, çiyinlərin, qolların get-gedə boşalır, rahatlaşır. Sinən, qarnın, ayaqların, hər əzələn yüngülləşir, səssizləşir, rahatlaşır. Bütün bədənin rahatdır. Sən artıq rahatlıq halındasan. Sən artıq özünü və vücudunu çox rahat hiss edirsən. Bədənin yüngüldür. Özünü quş kimi hiss edirsən. İndi artıq hazırsan. Şuur altında danışa bilərsən. O sənin bədənini, hisslərini və seçimlərini yönəldir. Sən və şuuraltın artıq birlikdəsən və o səni dinləyir, eşidir. İndi şuuraltına səslən. Bu cümlələri məndən sonra təkrar et. Mən bədənimi sevirəm. Mən bədənimin qayğısına qalıram. Mən bədənimin hər bir hissəsinə diqqətlə yanaşıram. Yemək mənim düşmənim deyil, o enerjidir. Və mən yeməkdən o enerjini alıram və balansla seçirəm. Mən yalnız ehtiyacım olan qədər yeyirəm. Mən ancaq ac olanda yeyirəm. Mən tox olanda yemək yemirəm. Mən yeməyi yavaş-yavaş, sevgi ilə yeyirəm. Mən yemək yeyəndə hər tikəmi hiss edirəm. Mən doyan kimi bir tikə də əlavə yemək yemirəm. Doyduğumu hiss edən kimi yemək mənə daha ləzzətli görünmür. Yemək mən tox olanda məni cəlb etmir. Mən yeməyi yavaş-yavaş sevgi ilə yeyirəm. Bədənimin nə istədiyini dinləyirəm. Dediklərini eşidirəm. Mən ona hörmət edirəm. Mən bədənimin istəklərini tanıyıram və hörmət edirəm. Mən bədənimin nə qədər qidaya ehtiyacı olduğunu bilirəm. Mən bədənimin ehtiyacı olduğundan artıq yemək yemirəm. Mən hər yeməkdə özümü güclü, yüngül və nəzarətli hiss edirəm. Suyu sevirəm. Hər yeməkdən öncə su içirəm. Suyun məni təmizlədiyini hiss edirəm. Suyun bədənimi yüngülləşdirdiyini hiss edirəm. Suyun mənə həyat verdiyini hiss edirəm. Mən su içməkdən zövq alıram. Mən tez-tez su içirəm. Su mənim toxluq hissimi hərəkətə gətirir. Su bədənimin gərəkdiyindən artıq yemək qəbul etməsinə icazə vermir. Mən yaşamaq üçün yeyirəm. Mən həyatı sevirəm. Mən yeməyi doya-doya yaşamaq üçün yeyirəm. İndi özünü bir güzgünün qarşısında təsəvvür elə. Böyük bir güzgünün önündə bütün vücudunu görürsən. Oradan, güzgüdən sənə arzuladığın ideal vücudun baxır. Yüngül, sağlam, gözlərindən enerji axan, güclü, həyat dolu bir sən var orada. O, sənsən. Sən ona yaxınlaşırsan. Bədənində yüngüllük, enerji hissi var. Bədənində canlılıq var. Sən çox cazibədarsan, incəsən, gözəlsən. Oradan sənə ideal bir qadın baxır. Oradan sənə vücudu ilə qürur duyan, gözlərindən həyat enerjisi axan, yaşamağı sevən, həyata bərk-bərk tutunan çox gözəl bir qadın baxır. Bu sənin reallığındır. Bu bədən sənindir. Hər dəfə su içəndə bu bədəni xatırla. Hər dəfə dərin nəfəs alanda bu bədəni gözünün önünə gətir. Hər dəfə yemək yeyəndə bu nəzarət və sakitlik hissi sənə qayıdır. Sən ancaq ehtiyacın olan qədər yeyirsən və hər gün biraz daha bu vücuda yaxınlaşırsan. Sən artıq dəyişməyə başlamısan. Sən bu dəyişimi qəbul edirsən. Sən bu dəyişimi hər gün daha çox hiss edirsən. Sən bu ideal vücuda hər gün daha çox yaxınlaşırsan. Sən tezliklə bu vücuda qovuşursan. Sən bu vücudu sevirsən. Sən bu vücudu daşıyırsan. Sən bu vücudla və sənin bu ideal halınla qürur duyursan. Bu sənsən. Bu sənsən. Bu sənsən. İndi geri dönməyə hazırlaş. 1-dən 5-ə kimi sayacağam. Hər bir rəqəmi səslədikcə sən yanıma gəlməyə hazırlaşacaqsan. Və mən 5 deyəndə gözlərini açacaqsan. 1. Dərindən nəfəs al. 2. Bədənini hiss etməyə başla. Hər bir əzələni, vücudunun hər bir hissəsini ayaqlarından başına doğru hiss etməyə başla. 3. Sən artıq sakitlik içində gülümsəyirsən. Rahatlamış, dincəlmiş bir vücudunla geri qayıtmağa hazırsan. 4. Sən artıq buradasan. 5. Sən buradasan. Gözlərini aç. Sən qayıtdın.